Süni intellekt autizm spektrinin pozuntularının elektroensefaloqramma məlumatlarından istifadə edərək 95% dəqiqliklə aşkar etmək mümkün olub. Ağıllı neyron şəbəkəsi dəqiqliklə sağlam və xəstə uşaqların beyin fəaliyyəti haqqında məlumatları normal və patologiya olanlara ayırıb. Rus və Çin alimlərinin birgə təcrübəsi göstərib ki, neyro şəbəkə autizmi 95% dəqiqliklə tanımaqla yanaşı, faktiki olaraq heç bir yanlış məlumat verməyib, yəni sağlam uşaqları xəstə kateqoriyasına aid etməyib. Alimlər xüsusilə vurğuluyor ki, sağlam uşaqlarla autizmli xəstələr arasında ən böyük fərqlər beynin ön hissəsinin birləşmələrində müşahidə edilib. Sindromu olanlarda bu əlaqələr normalda daha zəif olur. Ona görə də biz autizm spektrinin pozuntularının diaqnostikası zamanı frontal lobdan alınan elektroensefaloqramma məlumatlarına daha çox diqqət yetirməyi təklif edirik. Gələcəkdə təklif etdiyimiz yanaşma autizm spektrinin pozuntularını daha erkən mərhələlərdə müəyyən etməyə kömək edəcək deyə layihə rəhbəri fizika-riyaziyyat elmləri doktoru Aleksandr Xramov vurğulayıb.